Azərbaycan və Serbiya ilə birlikdə ərazi bütövlüyü və suverenlik prinsipləri üzərində qurulan siyasət aparırlar. Serbiya Milli Assambleyasının sədri Vladimir Orliçin sözlərinə görə bu siyasət dünyada hər bir ölkə tərəfindən qəbul edilməlidir. Our position has always been based on strict principles. We always stand for Bizim mövqeyimiz prinsiplər üzərində qurulub. Biz həmişə beynəlxalq hüququn və bütün ölkələrin ərazi bütövlüyünün, suverenliyin qorunması tərəfdarı olmuşuq. Və siz bizdən yalnız bunları eşidə bilərsiniz. Serbiyanın prezidenti Aleksandr Vučić bu yaxınlarda Nyu-Yorkda, BMT-də bu məsələni xüsusilə vurğuladı və bildirdi ki, bu prinsiplər Serbiya daxil olmaqla hər bir ölkəyə şamil olunmalıdır. Sözsüz ki, bu həmçinin Azərbaycana da aiddir. Özümüz üçün nə arzulayırıqsa, eynisini də Azərbaycan üçün arzulayırıq. Və bir daha vurğulamaq istəyirəm ki, bu bizim üçün prinsipial bir məsələdir və biz hər kəsdən eyni dəyərləri paylaşmağı gözləyirik.